Salam. Bugün Xırdalan şəhərində Ağappaq yaşayış masifində deməli 5 mərtəbənin 4-cü mərtəbəsində patmayaq bir mənzilimiz satışa çıxıb. Sol tərəfdə sanuzerimiz, sahəsi 66 kvadrat metr, 2 otağa düzəldilibdir. Və bu gördüyünüz bir otaq. Bura mətbəximiz. Bütün həm mətbəxə, həm yataq otağına pəncərə var, işıq düşür. Və bu bizim zalımızdır. Zalımız normaldır, yəni böyüklüyü normaldır. Baxışı da gördüyünüz kimi parka baxır, açıqlıqdır. Normal böyüklükdədir və bu da mənzilimizin eyvanı. Gördüyünüz kimi sakit, çox sakit bir yerdə yerləşir. Qiyməti 1 kvadrat metri 700 manatdan. Real alıcıya indirim olacaq. Kanalıma abunə olub like düyməsinə vurmağı unutmayın. Təşəkkür edirəm.